Maşallah, biz heç özümü demirəm, amma səni sevənlər çoxdur. Dünyanın hər bir yerindən də baxırlar Təbrizdən. Qətiyyən baxırlar Ərdəbildən, Zəncandan. Yəni hər yerdə, İran tamam şəhərlərindən hamısı baxır. İrandan bizə baxdığına görə siz buradasınız. O, bilmirəm, qalıb sizin fikrinizə. Mən deyə bilmirəm axı onu. Niyə qalıb mənim fikrimə? Siz bizə hörmətiniz var, bizim yanımızda böyük dərəcədə hörmətiniz var. Bizi dəvət edirsiniz, biz də fəxrlə gəlirsin qulumuzu. Yəni, deyirəm İranlara görə, yəni orada bizim çox saylı tamaşaçılarımız sizi sevdiyinə görə çağırırıq bizdə. Aha, siz elə çağırırsınız. Aha. Yəni, Azərbaycanda yəni deyirsiniz, məni sevmirlər. Bugün müsahibə götürdüyü şəhərdə aha. Adınızı tanımırlar, amma mahnınızı eşidiblər. Necə məsləhətdirsə, nə bilim, nə deyə bilərəm? Efir kənarı biraz məndən başqa cür tonda danışdınız, mənə xoşuma gəlmədi. Dediniz ki, Ali Pormey kimdir mənim yanımda, o birisi müğənnilər kimdir? Mən deyir, İranda səhnələri dolduraram, mən belə partlayış edərəm. Buradan mən de, siz görək... dediniz, söz-söhbət heç mənim yadıma gəlmir. Hə? Bəlkə kişinin xüsusi sözləri belə yaxşıdır ki, bir-birinin yanında qalmış ola. Axı, kişilikdən deyil ki, orada məni görəndə kənara belə fırlanmaq, orada danışdığın söhbəti. Harada? O nə qədər uyğundur? Harada? Burada girəndə. Mən səni efirdən çıxardacam bugün. Sən bir də mənim programımda olmayacaqsan. Bunu mən başdan deyim. Mən ümumiyyətlə bütün müğənniləri efirə çağırıram. Aha. Bunu mən bilirəm, mənim kollektivim bilir, kanalın özü bilir. Və biz həmişə İrandan olan qonaqlara qucaq açmışıq. Bəli. Səndən tutmuş Ali Pormehə, sonra qonaqlardan Ehsan Ağayı, digər qonaqlara da hörmətimiz sonsuz olub onları. Bəli. Və onları həmişə çağırırıq. Sevgimiz çoxdur. O tərəfdən bizi çox istəyirlər və siz studiyanı tərk edəcəksiniz. Mən reklam arası edəcəm. Keçəcəm reklamlara.